Vətəndaşların həmçinin parçalanmasının aralarında ən böyük səbəblərdən biri hizbiçilikdir. Allaha deyil, özlərinə dəvət etməkdir. Ətrafı böyütmək üçün zəhmət çəkməkdir. Əbim, ətrafında çox adam olsun, ətrafındakı insanların abu havası ilə danışsın. Ən çox insanları parçalayan şeylərdən budur. Əslində, dəvətçi insan ətrafına cəmaat toplamaq deyil, haqqı danışmalıdır. Hətta ətrafındakilər onu qəbul eləməsə belə. Önəmli olan haqqın insanları deyilməsidir. Ətrafındakı insanları razı salmaq deyil. Hizbiçilik, qruplaşma törətmək ən böyük parçalanmanın səbəblərindən biridir.